menopauza nədir? Hansı yaşda başlayır? Bu, xəstəlikdir yoxsa fizioloji proses? Qadınlar bu problemlə hansı yaşda üzləşə bilərlər? Osteoporoz nədir? Necə təyin olunur? Müalicəsi varmı? Menopauzada hormon müalicəsinə göstərişlər və əks göstərişlər nələrdir? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən bu sualları cavablandırmaq üçün uzman ginekoloq cərrah Sitarə Aslanova gəlir. Efirdə sağlam səhhətin saatıdır. Əziz tamaşaçılar və anonsdan da gördüyünüz kimi xanımlar üçün çox önəmli bir mövzunu bugün biz müzakirə edəcəyik kiminlə? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, uzman ginekoloq cərrah Sitarə Aslanova ilə. Xoş gəlibsiniz, doktor. Xoş gəlib. Və bu mərkəz haqqında məlumat vermək istəyirəm. Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050, 055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Sitarə Aslanova uzman ginekoloq cərrah 2005-2011-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini, 2012-2018-ci illərdə isə Azərbaycan Tibb Universiteti 2-ci Mama Ginekologiya Kafedrasında mamalıq və ginekologiya üzrə rezidentura 2019-2023-cü illərdə Türkiyənin Ankara şəhər xəstəxanasında mamalıq ginekologiya üzrə uzmanlıq təhsili alıbdı. Bu illər ərzində Konya şəhər Səlcuq Universiteti və Ankara Qazi Universiteti eləcə də Gülhane xəstəxanasında təkmilləşdirmə kurslarında iştirak edib. Doktor, öncə istəyərdim elə menopauza ilə başlayaq söhbətimizə. Menopauza nədir? Təşəkkür edirəm sualınız üçün. Menopauza sonuncu ay başı deməkdir. Yəni son menstruasiya. Amma son menstruasiyanın özünə deyil, bir xanım sonuncu dəfə menstruasiya gördükdən bir il sonra üstündən 12 ay keçibsə, geriyə dönüşlü olaraq o xanıma artıq menopauzada olan xanım deyirik. Menopauza yaşı bəzi ölkələrdə 50-51, qonşu Türkiyə ölkəsində məsəl üçün 47-48 olaraq qəbul edilir. Amma bizim ölkəmizdə də biraz gec olaraq 50-51 kimi qəbul edilir. Bu bir fizioloji prosesdir. Yəni, çünki 50-51 yaşında menopauzaya girən bir qadın ortalama yaşam ilini də 80 yaş, 90 yaş qəbul etsə, demək olar ki, ömrünün son üçdə birini menopauzada keçirir. Yəni, bunu xəstəlik olaraq qəbul edə bilmərik. Amma bəzi patoloji hallar görülə bilir, təəssüflər olsun ki, bəzi problemlərin başlanğıcı, risk faktorlarının artması kimi hallar bu yaşdan sonra özünü göstərə bilir. Onunla bağlı sizə suallarım olacaq, doktor. Bəs bu proses birdən-birə mi başlayır, yoxsa öncədə müəyyən əlamətləri olur? Təbii ki, birdən-birə başlamır. Necə deyərlər, bıçaq kəsər kimi menstruasiya birdən-birə kəsilmir. Orqanizmdə, xüsusilə qadın orqanizmində yaşlanma elə ana bətinin özündən deyərdim başlayır. Çünki bizim əsas mihəng hormonumuz estrogen hormonu yumurtalıqlar tərəfindən sintez olunur və yumurta hüceyrələrimizin əsası embrional dövrdə qoyulsa da eləməz embrional dövrün özündə 5 aylıq, 6 aylıq döldə artıq proqramlaşdırılmış ölüm, yəni apoptoz dediyimiz proses başlayır. Hər ay müəyyən bir yumurta hüceyrə atreziya olur, yəni yox olmağa başlayır. Bu, doğulduqdan sonra da devam edir, reproduktiv dövr gəlir, gənclik dövrü, reproduktiv dövr, biz uşaq dünyaya gətiririk. Bunların hamısı məhz o yumurta hüceyrənin fəaliyyəti sayəsində olur. Amma 35-37 yaşdan, hardasa bu təsadüf edir, hər qadının müəyyən kodlanmış menopauza yaşı var. Evet. Deyəlim ki, bəziləri 47 yaşda olur, bəziləri 49 yaşda. Ondan 10-12 il əvvəldən artıq bu proqramlaşmış ölüm prosesi sürətlənməyə başlayır. Yumurta hüceyrələrimiz getdikcə daha sürətlə azaldığına görə yumurta hüceyrədən sintez olunan estrogen hormonu da azalır. Və bu hormon azaldığına görə də normalda illərdir xanımın gördüyü düzənli, nizamlı menstruasiya dövrü artıq nizamsız bir şəkil almağa başlayır. Məsəl üçün, xanım müraciət edir, deyir ki, doktor, mənim əvvəllər menstruasiya siklim 2 ay arasında vaxt 30-35 gün çəkirdi. İndi 40 gün, 50 gün çəkir. Bəzilər olur, deyir, mən 2 aydır menstruasiya görmürəm. Biz artıq bilirik ki, bunda menstruasiya premenopauza dediyimiz, əvvəllər bu şəkildə də təsnif olunurdu, başlanğıcı başlamışdır.
Ondan sonra bəzi menstruasiya əlamətləri, istilik basılmaları, tərləmələr, yuxusuzluq, diqqət pozğunluğu, əsəbilik bu kimi hallarda başladıqda artıq biz bəzi laborator testlərində verdikdən sonra əmin oluruq ki, bu xanım menstruasiya, menopauzaya girmiş sayılır və sonuncu menstruasiyadan 12 ay keçdikdən sonra tam 1 il qanaxma görmədikdə biz xanımı menopauzada olan xanım olaraq qəbul edirik. Qeyd etdiniz ki, bəzi analizlərlə də biz bunu təyin edirik, deyilmi? O hansı analizlərdir? Yəni hansı analizləri verməlidir ki, pasiyent siz əmin olasınız ki, bu xanım da menopauzadır? Bəli, bu dövrdə biz qanda baxırıq follikulları stimulə edici hormona, estradiola, yumurtalıq rezervini baxdığımız testlərə. Bunlar qızıl standart deyil. Yəni menopauza dövründə onlar hətta normal dəyərlərdə də ola bilər. Amma bəzi oynamalar, yüksəlib enmələr olur. Biz onların nisbətinə görə qəbul edirik ki, bu xanımlar menopauzaya girmək üzərədirlər. Və ən önəmli nüans da odur ki, biz o 1 il dedik 12 ay müddətində, son menstruasiyadan 12 ay keçməlidir. O müddətdə də xanımların hamilə qalma ehtimalları olur. Yəni, baxmayaraq ki, 35 yaşdan sonra, 37 yaşdan sonra yumurtalıq rezervi azalır, hamilə qalma ehtimalımız azalırsa da, o dövrdə o hormonlardakı bu oynamaların özü belə hamilə qalma ehtimalını artırır. Ona görə çox vaxt bizə xanımlar gəlir ki, məsəl üçün 50 yaşındadır, artıq 5 aylıq hamiləliklə elə bilib ki, qurtarıb, son menstruasiyasını görüb, halbuki hamilə qalıb, qorunmayıb, ona arxain olub. Ona görə deyirik, o 1 il müddət çox önəmlidir. Yəni, o 1 il müddətində əvvəllər istifadə etdiyi kontrasepsiya üsulunu mütləq davam etməlidir. Əgər qadında artıq menopauza başlayıbsa, nə etməlidir, doktor? Birincisi, menopauza başlayıbsa, bunu dəqiq əmin olmaq üçün və ola biləcək risklər, fəsadlar, patoloji hallar necə keçirəcəyini bilmək üçün bir həkim mamaginekoloqa müraciət etsə yaxşı olar. Xanımlarımız gözləməli deyil ki, hansısa bir patologiya olsun, problem olsun, ondan sonra həkimə müraciət etməlidir. Başda da dedim ki, bu bir xəstəlik deyil. Reproduktiv dövrün qurtarıb yeni bir dövrə keçid dövrüdür. Və bu dövrdə əgər patoloji hallar baş verirsə, dedim ki, bunun qarşısını almaq üçün, çünki əvvəllər çox deyilirdi, əşi istilik basmadı, tərləmədi, eybi yox, keçəcək. Məndə də belə olub, qonşuda da belə olub. Onda da belə olub, bəli. Bunlar çox qəbul edilirdi, amma indi modern tip bunu qəbul etmir. Yeni konsensuslar, bunların da müalicəsi var. Vaxtında lazımı tədbirlər gördükdə bunlar daha fəsadsız bir dövr olaraq keçirə bilər menopauza dövrünü. Xüsusilə perimenopauza dediyimiz menopauzadan 5 il əvvəl, 5 il sonraki dövrü fəsadsız bir şəkildə keçirə bilər. Hətta mənim yadımda da bizim bir qonşumuz var idi, onda mən tam bilmirdim nə baş verir. Durduq yerdə belə istilik basırdı, əynini soyunurdu, bəli, pəncərəni açırdı, hava alırdı, bir neçə saat sonra yenə özünə gəlirdi. Doktor, əgər belə hallar varsa, sırf bunların müalicəsi var ki, qadın bu, belə deyək də, menopauza öncəsi dövrü rahat keçsin, yəni bu istilik basmalarının müalicəsi mümkündürmü? Bəli. İstilik basmaları tam doğru izah etdiniz. O xanımda olduğu kimi birdən-birə istilik basmaları şəklində olur. Bu da məhz estrogen hormonumuzun təsiri nəticəsidir. Çünki estrogen azalanda, dediyim kimi, xanımların mihəng hormonudur. O istilik mərkəzinin neyrorequlyasiyası, biotənzimlənməsi pozulur. O hormonlar, istilik mərkəzini tənzimləyən hormonlar arasında balans-disbalans münasibətləri olduğu üçün birdən-birə istilik tərləmələri, gecələr ən çox olan istilik basmaları, əsəbilik, yuxulluq, depressiya, diqqət pozğunluğu, ürək-damar sistemi patologiyalarına meyillik, xüsusilə sümük qırıqları, osteoporoz kimi patologiyalar olur. Belə hallarda biz həmən farmakoloji hormon müalicəsini təyin etmirik təbii ki. Bütün yaş dövrlərində olduğu kimi, yəni bizə hansısa bir pubertat dövrdə də, adolesan dövrdə də gələn xanımlar olsun, reproduktiv dövrdə gələn xanımlar olsun, birinci xəstəliyin müalicəsi üçün həyat tərzi dəyişikliyi məsləhət görürük. Yəni, o yaşa qədər bəlkə bu qadın işlə məşğul olub, ailəsi ilə başı qarışıb, övladlarına vaxt sərf elib, özünü sərf elib. Amma sözün əsl mənasında özünə vaxt gələndə biz özümüzə qarşı o həssasiyyəti göstərmirik. Biz o xanımlara onu məsləhət görürük. Öncəliklə, özünə zaman ayır, idman hərəkətləri ilə məşğul olub. Biz burada ağır fiziki hərəkətlər nəzərdə tutmuruq. Gündə ən az 50 dəqiqə yürüyüş belə, yəni yerimək belə, orta templə yürümək belə
o görülə biləcək fəsadların hardasa 50%-ni azalda bilir. Sonra xəstəyə məsləhət görür, məsəl üçün xəstə gəlir, görür ki, isti basır, tərliyir, üzü qızarıb, amma qalın paltar geyinib, sintetik materiallardan paltarlar geyinib. Onlara həmişə məsləhət görür ki, incə çıxarıla bilən, dəyişdiyin ortama görə, yəni hansı şəraitə düşürsənsə, ona görə pambıq materialdan, təbii materiallardan paltarlar geyinsin. Çox su qəbul etsin, sağlam qidalanmağa çalışsın. Yəni, bunun geci tezi yoxdur. Menopauzada bu problemlər başlayıbsa, biz bunları yenə məsləhət görürük. Əgər bunlara rəğmən düzələ bilmirsə, bu şikayətlər geriləmirsə, o zaman ilk başda fitoestrogenlər, baxmayaraq ki, FDI dediyimiz qida və dərman sənayesi tərəfindən, orqanizasiyası tərəfindən 100% qəbul olunmasa belə, onlarla müalicəyə başlayırıq. Və bir ay, iki ay təqib edirik xəstəni. Ona rağmen yenə də düzəlmirsə, artıq hormon müalicəsinə keçə bilirik. Bəzən belə sözlər olur, hətta bizə tamaşaçılarımız da yazır ki, məndə erkən menopauz oldu, ondan əsəblərim pozuldu. Mümkündürmü erkən menopauzadan kimisə əsəbləri pozulsun, doktor? Bəli. Bu erkən menopauza dediyimiz vəziyyət sadaladığı menopauza şikayətlərinin 40 yaşın əvvəl, 40 yaşından öncə baş verməsidir. Bu dövrdə də yenə eyni dediyim əlamətlər daha kəskin şəkildə bəzən. Çünki yaş kiçildikcə bunların kəskinliyi artır, daha kəskin şəkildə və ileriyə doğru daha çətin fəsadlar verəcək şəkildə baş verir. Bu zamanda həkimə müraciət edən xanımlara ilk öncə çox detaylı anamnez, çox ətraflı tarixçə yığmalıyıq. Çünki əksəriyyət vaxt genetik faktorlar çox güclüdür. Araşdıranda, soruşanda görürük ki, həmin qadının ya anasında, ya xalasında, bibisində, yaxın qohumlarında, xanım qohumlarında xüsusilə bu erkən menopauza problemi vardır. Belə ətraflı tarixçə yığdıqdan sonra səbəbə axtarmağa çalışırıq. İstər qan analizləri olsun, istər instrumental müayinələr olsun, ultrasəs müayinəsi olsun, bunların hamısını baxdıqdan sonra, əgər ortada erkən menopauzaya səbəb olacaq hansısa bir anatomik, orqanik problem varsa, onu aradan qaldırmağa çalışırıq. Yox, əgər hormonal bir problem pozulma varsa, yerinə qoyma mexanizmi ilə, yerinə qoyma nəzəriyyəsi ilə hormon müalicəsinə başlayırıq və o xanımın normal hansı yaşda menopauzaya girməsini gözləyiriksə, ən azından, ən minimum 45 yaşına qədər menstruasiya görməsini təmin etməyə çalışırıq. Bir də belə bir fikir var, tamaşaçılarımız yeni yazırlar. Ümumiyyətlə, belə deyək də, bəzi qadınlar deyirlər ki, həyat yoldaşımı erkən itirmişəm, bəziləri tez boşanırlar. Cinsi əlaqənin, menopauzanın vaxtını tezləşdirməsinə bir təsiri varmı? Cinsi əlaqə o xanımlara sadəcə psixoloji olaraq, psixoloji tərəfidir. Yəni, menopauza simptomlarının psixosomatika tərəfi var. Hansı ki, depressiv hallar olur, əsəblik olur, panik atak olur. Onları biraz qızğınlaşdıra bilər, yəni kəskinləşdirə bilər. Onun xaricində bu orqanizm özünün hormonlarının biotənzimlənməsi ilə gedən bir prosesdir. Təbii ki, yaşadığı travma, yaşadığı stres buna təsir edəcək. Ya tezləşdirəcək, ya ağırlaşdıracaq bu fəsadları. Amma 100% qadının istəsə əgər bu travmanı da atlatıb, bu travmanı da öhdəsindən gəlib, normal menopauza dövrünə keçə bilər. Yəni, elə bir təsəvvür var ki, qadınlar cinsi əlaqədə az olduqlarına görə erkən menopauza yaranır. Halbuki, heç bir əlaqəsi yoxdur, deyilmi? Heç bir əlaqəsi yox deməzdik, amma 100% ondan aslı deyil. Bir də doktor, əgər kimdəsə artıq erkən başlayıbsa menopauza, onda da eyni tam eyni əlamətlər mi olur, yoxsa daha fərqli bir əlamətlər görmək mümkündür? Hardasa eyni əlamətlər olur. İstilik basmaları, dediyim kimi yuxu pozğunluqları, əsəbli, depressiya, sümük əriməsi, sonra ilərləyən vaxtlarda osteoporoz, sümük qırılmaları, ürək damar sistem patologiyaları, yəni estrogen nə qədər tez orqanizmdən azalsa, bu fəsadlar bir o qədər tez başlayır və daha çətin gedir. Bir də bəzi qadınlar depressiya düşürlər. Belə bir təsəvvür var ki, əgər bir qadında artıq aylıq adəti dönəm baş vermişsə, tam qadın sayılmır. Bəli, belə yarım qadın kimi özünü hiss edirlər. Belə yanlış yanaşmalar da var. Buna da münasibətinizi bildirməyinizi istəyərdim. Siz qeyd etdiniz ki, əslində menopauza
bir belə deyək, dövrün bitib, başqa bir dövrün başlaması deməkdir. Deyil mi? Yəni bir qadın heç də əgər menopauzadırsa yarım qadın, yaxud da tamam qadın sayılmaz. Tamamilə doğrudur. Gələn xanımlara da, müraciət edən xanımlar da bilirlər, həmişə onu məsləhət görürəm ki, yəni özünüzü bunu özünüzdə bir xəstəlik olaraq görməyin. Tam əksinə, çox gözəl bir dövrdür menopauza. Çünki yaşımızın artmadığı, daha necə deyim, cəmiyyətdə daha gözəl bir səviyyə qazandığımız, daha gözəl bir yer qazandığımız bir dövrə keçid edirik menopauza yaşlarında. Bir də dediyim kimi, ömrümüzün son üçdə birini əhatə edir. Biz oturub bunu xəstəlik kimi qəbul etsə, onsuz da keçməz o illər. Bəli. Artıq o dövrün özünün qayğıları, özünün problemləri, özünün gözəl tərəfləri, yəni əsas o gözəl tərəfləri götürüb, onların ətrafında düşünmək lazımdır. Sizin menopauza şikayəti ilə gələn xanımların ən böyük qayğısı nə olur, doktor? Yəni, ən çox nədən narahat olurlar? Ən çox elə simptom olaraq istilik basmalarından narahat olurlar. İlk başda bir məyusluq olur dediyiniz kimi, artıq bundan sonra menstruasiya görməyəcəm deyə bir məyusluq olur. Amma hətta bunu gizlədənlər də olur ailə üzvlərindən ki. Necə? Bunu gizlədənlər də olur ailə üzvlərindən, bəli. Bəli, amma yəni dediyim kimi onlarla da söhbət edirik. Mama ginekoloq olsaq da, həkim xəstələrimizlə, bizə müraciət edən xanımlar da, həm də psixoloji aspektlərini də mütləq məcburuq ki, onlarla söhbət etdikdən sonra çoxsu fayda görür. Yəni müsbət geri dönüşlər alırıq bu xəstələrdə. Bir də osteoporoz nədir? Bu haqda da məlumat verərdiniz. Osteoporoz menopauzada ən çox bizi narahat edən problemlərdən biri. Ürək-damar sistem patologiyalara yanaşı osteoporozdur. Sümük kütləsinin azalması nəticəsində baş verən sümük qırıqları deyərək buna. Bu bir sistemik xəstəlikdir. Dediyimiz kimi, estrogen sümüklərimizdə həm sümük yaradan hüceyrələr var, həm sümük dağıdan hüceyrələr var. Bunlar ömür boyu bunlar bir balansda olur, bir müvazinətdə olurlar. Estrogen azalanda bunlar arasında müvazinət sümük dağıdan hüceyrələrin lehinə artır. Yəni, artıq sümük kütləsi azalmağa başlayır. Fragil qırıqlar deyirlər. Yəni, normalda qırıq əmələ gətirməyən minimal travmalardan belə xəstələrdə sümük qırıqları yaranır. Bu sümük qırıqları xüsusilə fəqərələrdə, bud başında olur. Və təəssüflər olsun ki, bu sümük qırıqlarının çoxu asimptomatik, yəni simptom vermədən ilərləyir. Ta ki, xəstə artıq çətin vəziyyətə düşənə qədər, çətin klinika göstərənə qədər. Amma sevindirici haldır ki, biz bunu öndən görə bilirik. Yəni, menopauzaya girən hər bir qadına, dünya protokolu bunu 65 yaş qəbul edir. Amma yaşadığımız iqlim şəraiti, insanların qidalanması, fiziki aktivlik, risk faktorları, yəni ailəsində hansısa bir osteoporoz tarixçəsi olan xanımlar, özün hansısa nə zamansa 40 yaşayan qadınlar, bu xanımları nəzərə alaraq bunu hətta menopauzaya girdikdən sonraki 2 il müddətində densitometriya deyilən bir müayinə üsulu var. Densitometriya ilə sümük ağırlığını, sümük kütləsini, mineral tərkibini təyin edirik. Burada bizə aid olan bəzi parametrlər var. Onları biz həkimlər daha yaxşı bilirik. O parametrlərin göstəricilərinə görə biz təyin edirik ki, bu xəstədə osteopeniya, yəni osteoporozdan öncəki, xüsusilə fəqərələrdə daha çox görsədilir, baxılır bu. Bud başında, bəzi xəstələrdə, əl sümüklərində osteoporozdan öncəki mərhələ var, osteopeniya, sümük kütləsinin azalması. O mərhələdə biz yaxalayırsa bu xəstəliyi, artıq xəstəyə takviyə dediyimiz, yəni tamamlayıcı qidalarla, həm dərman müalicəsi ilə, kalsium, D vitamini əlavələri ilə və digər mineral vitamin əlavələri ilə osteoporoza getməsini qarşısını ala bilirik. Və elə yeri gəlmişkən xatırladım ki, fəaliyyət göstərdim bioloji təbabət klinikasında da bu ayın 15-dən mart ayının 8-i daxil olmaqla 8 mart beynəlxalq qadınlar gününə qədər densitometriya müayinəsinə aksiya keçiriləcək. Bütün menopauzada olan xanımlarımızı dəvət edirik. Çünki Azərbaycanda həqiqətən də bu standarta hələ qoyulmayıb. Təəssüflər olsun ki, bütün xanımların xəbəri yoxdur belə bir müayinədən. Amma artıq o vaxt gəlirlər ki, boyu qısalır, şiddətli bel ağrıları olur, lordoz, skalyoz dediyimiz, yəni bel donqarının artması olur, boy qısalığı olur, hətta ətrafda yaxınları tərəfindən də fərq ediləcək şəkildə. O vaxtda artıq biraz gec mərhələ sayılır.
Bir de doktor, istəyərdim aksiya haqqında məlumat verərdiniz. Deməli, fevralın 15-dən 8 marta qədər, hər halda 8 marta hədiyyəsi kimi. Bəli, aksiya nədən ibarətdir? Xüsusilə menopauzada olan xanımlarımıza ginekoloji konsultasiya və densitometriya bir arada. Yəni, belə bir kampaniya keçiririk. Çünki burada da əsas məqsəd dediyim kimi, həmin xanımları bu müayinəyə cəlb etməkdir. Bu müayinəyə baxılaraq, biz osteopeniya mərhələsində osteoporoza getmədən bu mərhələdə yaxalaya bilirik bu xəstələri. Deyək ki, kimsə də aşkar etdi, hansı müalicələr tədbiq olunur, bunun qarşısını necə almaq mümkündür, doktor? Bəli, osteopeniya mərhələsində biz aşkar etdiyimizdə kalsium, D vitamini, bəzən magneziyum, sink bunları qanda miqdarına baxılmaq şərti ilə kalsium çox vaxt normal göstərir. Çünki problem sümükdədir, yəni sümükdən qana keçən kalsiumun hesabını normal göstərir. Bunların hesabına bəzən ömürlük qəbul edirlər bu xəstələr və qidalanma. Yəni, hansı qidalardakı, deyək ki, yaşıl qidalarda daha çox kalsium var, ispanaqdır, brokolidir, bu qidaları daha çox tükətməyini məsləhət görürük, hərəkət məsləhət görürük. Çünki biz nə qədər kənardan kalsium içsək də, hərəkət etməsə, oynaqlarımız, oynaq başı, vətərlər, əzələlər, bunlar hərəkət etməsə, o kalsium bizim sümüklərimizə preslənməyəcək. Hərəkət məsləhət görməklə osteoporoz mərhələsinə qədər saxlayırıq və hər 2 ildən bir, normalda osteoporoz diaqnozu almayıbsa, hər 2 ildən bir təkrar densitometriya müayinəsindən keçiririk. Yox, osteoporoz müayinəsi alıbsa, ilk növbədə bəzi xüsusi dərmanlar var, aylıq qəbul edilən, 3 ayda bir qəbul edilən dərmanlar var. Bu dərmanlarla ən nihayət etibarilə də artıq o dərmanlara da fayda görmürüksə, hormonal müalicə ilə biz xəstələrimizi bu vəziyyəti stabil saxlaya bilirik. Doktor, ümumiyyətlə, menopauzada olan xanımlar başqa hansı müayinələrdən keçməlidir? Bəzən deyək ki, əgər xanımın 60 yaşı varsa, 65 yaşı varsa, bəlkə bir ginekologa gedəsən deyəndə deyir, mənim artıq yaşım keçibdir, məndə menopauza dövrüdür. Sanki bütün ginekoloji xəstəliklər ancaq menopauzadan öncə ola bilər, menopauzadsa bütün problemlər olmayacaq deyə bir təsəvvür var. Hansı başqa mümkün problemlər ola bilər, hansı patologiyalar ola bilər? Bu qadınlar hansı müayinələrdən, başqa hansı müayinələrdən keçməlidir? Çox gözəl vurğuladınız. Təəssüflər olsun ki, xüsusilə ölkəmizdə, bütün dünyada deyə bilərəm ki, bu belədir bəlkə də, xanımların ginekoloji müayinə, ginekoloji masa, ginekoloji transvaginal ultrasəs müayinəsi bunlara bir qorxusu var. Yəni, bu qorxunu aşa bilmir xanımlarımız. Halbuki, vaxtında qoyulan diaqnoz həyat qurtarır. Belə bir deyim var bizim tibb aləmində. Yəni, xəstə məhz hansısa patologiya olmağını xəstə deməyim, xanımlar xüsusilə hansısa patologiya olmağını gözləməməlidirlər. Ən azından illik... Patologiya varsa, əlamət varsa artıq gecikib deməkdir mi, yox, doktor? Yox, gecikib demək deyil. Xəstəliyin də erkən mərhələsi, qızğın mərhələsi, son mərhələsi ola bilir. Amma hansısa bir problem, hansısa bir şikayət olmağını gözləməməlidirlər. İldə ən az bir dəfə check-up, ginekoloji check-updan keçməlidirlər. Bizə o qədər xoş təsir verir ki, gəlir məsəl üçün xanımlar, deyir ki, doktor, heç bir şikayətim yoxdur, müayinəyə gəlmişəm. Az olur belə. Yəni, olur amma, az da olsa olur. O qədər artıq bilirsən ki, bu qadın həqiqətən də cəmiyyətdə özünə yer tapmış, fərqində olan, özünün xanımlığının fərqində olan bir qadındır ki, özünə dəyər verən bir qadındır. Amma məsəl üçün gəlir 60 yaşında, ya 50 yaşında, fərq etmir. Deyir ki, doktor, 6 ildir mən heç ginekologa getmirəm. Baxırıq, məsəl üçün, ya yumurtalıq kistası var, ya böyük bir miyoması var. Halbuki, o dediyi 6 il öncəsindən getsəydi təqiblərə, illik müəyyən təqiblərə getsəydi, bu səviyyə gəlib çıxmayacaqdı artıq. Sonra tək ginekoloji müayinələr deyil, menopauza olan bütün qadınların, məsəl üçün, Türkiyədə belə bir sxemamız var idi. Gəldi xanım, bir ildir, iki ildir, menopauzadır. Biz əvvəlki görüşümüzdə də anlatmışdım mən. Pap test, HPV, uşaqlıq boynu xərçənginin profilaktikası üçün skrinik testlərimiz var. Dünya tarama proqramı 65 yaşına qədər qəbul edir. Amma məsəl üçün, gəldi 66 yaşında, 65 yaşında bu xanım, ömrü həyatında heç vaxt eşitməyib pap testi, HPV-ni verməyibsə, yenə o xəstədən biz baxmalıyıq. Yenə də ola biləcək 10 il sonra, 15 il sonra ola biləcək uşaqlıq boynu xərçəngini. Çünki cinsi həyatı varsa bu qadının hər zaman o risk altındadır. Pap test, HPV testinə baxmalıyıq, mamografiya müayinəsinə göndərməliyik. Çünki 45 yaşdan sonra artıq rutin deyirlər, yəni standart süd vəzi xərçənginin ön görən bir müayinə metodudur. Mamografiya müayinə, elə menopauzada gələn qadın 40 yaş üstü
üstü, 45 yaş üstü olduğu için biz mütləq bunu məsləhət görürük. Densitometriya müayinəsini məsləhət görürük və kolonoskopiya, yoğun bağırsaq xərçəngi problem profilaktikası üçün, öngörməsi üçün biz sadəcə məsləhət görürük. Məcbur deyil ki, o xəstə bir həftə içində, bir ay içində onu elətdirsin. Ən yaxın zamanda edə biləcək. Hansısa bir tibb mərkəzində, o da şərt deyil ki, məhz hansısa bir özəl xəstəxanada eləsin. Artıq çox şükür, tibbimiz o qədər ilərləyib, o qədər inkişaf edib, icbari tibbi sığortanın faydalarından yararlana bilərlər. Yəni, mütləq bu müayinələri etməlidir. Sonra hamısı arxivlənmə dediyimiz, yəni hamısı bir şəkildə saxlanıb, həkim tərəfindən dəyərləndirilib. Əgər bir patologiya yoxdursa, İllik normal təqiblərə, bəzilərində 2 illik aralıqlarla, bəzi müayinələrdə illik təqiblərlə devam etməlidir müayinəsində. Doktor, mən istərdim söhbətimizin sonunda inteqrativ tip haqqında da danışaq. İnteqrativ tip nədir? İnteqrativ tip klassik təbabətlə müasir təbabətin qovuşduğu bir nöqtədir. Yəni, bu tipin əsas nəzəriyyəsi bizə əvvəllər öyrədilirdi klasik təbabətdə, klasik mexanizmlərlə öyrədilirdi ki, məsəl üçün, hansısa bir bakteriya var, hansısa bir xəstəlik var, o bakteriya qarşı təsir edən dərman vasitəsini veririk, orqanizmdə o bakteriyanı öldürür. İnteqrativ təbabətdə əsas həm yanaşı bir sıra müalicə üsulları var, sadəcə dərman müalicəsi ilə, sadəcə ağızdan qəbul edən dərman müalicəsi ilə deyil, yanaşı akupunktur olsun, sinir terapiyası olsun, neural terapiya olsun, həm o müalicə metodlarından istifadə edərək, dəstəkləyici müalicə metodundan istifadə edərək, həm də orqanizmin özünü tənzimləmə mexanizmlərini işə salaraq. Yəni, verdiyimiz preparatlar, istifadə etdiyimiz dərmanlar çox vaxt məhz bəzi təcrübə heyvanlarının, deyəlim ki, orqan toxumalarından, orqanlarından hazırlanır, onlardan preparatlar hazırlanır. Orqanizmin özünün orqanına məcbur edir ki, özü özünü tənzimləsin. O yaranan problemlə özü mübarizə aparsın. Yəni, bərpa edici funksiyasını artırır. Bərpa edici bir təbabətdir. Bir də, doktor, hansı ginekoloji xəstəliklərin müalicəsində inteqrativ tibb üsullarını tətbiq etmək olar? Ginekologiyada kəskin xəstəliklər var, xronik xəstəliklər var. Kəskin xəstəliklərdə təbii ki, bizim köməyimizə klasik təbabət, yenə də artıq lazımsa antibiotik müalicəsi, lazımsa hormon müalicəsi. Amma bəzi xronik xəstəliklər var, məsəl üçün dismenoreya dediyimiz aybaşı ağrıları, aybaşı pozğunluqları, aybaşı menstruasiyanın düzənsiz olması olan xanımlarda, polikistik yumurtalıqlar sindromu, endometriozis, bu kimi xronik hallarda bizim köməyimizə çatır və faydasını da görürük. Misal üçün, hazırda bir sıra müalicə üsullarını biz görürük ekranda. Bəli. Bunlardan hansından daha çox istifadə edirsiniz? Bunlardan ən çox istifadə etdiyimiz həm psixoterapiya dedim, bütün xəstələrlə başla mütləq bir söhbət edirik. Hansısa bir problem yatır, mütləq istər ginekolojiyada olsun, ginekoloji problemdə olsa, onun altında o xəstənin psixoloji statusunda elə problemləri aşkara çıxarırıq ki, görürük ki, onunla söhbət etdikdən sonra belə o verdiyimiz yanaşı dərman müalicəsində eyni zamanda bizim çox köməyimizə gəlir. Eyni zamanda homeopatiya preparatlarından, bu preparatlardan artıq osteoporozdan danışdıq, 10 xəstələri osteopat mütəxəssislərinə yönləndiririk, sümük ağrıları ilə gələn xəstələri, bunlardan istifadə edirik. Bəs biotənzimləyici terapiya köməyinizə çatır mı? Bəli, turşu qələvi balansının tənzimlənməsi, biotənzimləyici terapiya xüsusilə orqanizmdə xronik infeksiyalarda, kəskin infeksiyada deyil, xronik məsəl üçün gəlir xəstə, vaginitlərlə müalicə alır, illərdə deyir doktor, mən alıram, yoldaşım alır, düzəlmir, mən alıram. Halbuki problemin əsasında turş qələvin balansının pozulması durur. Orqanizmin özünün o balansı düzəltdikdən sonra bağırsaq disbiozu durur, eləcə vaginal disbioz durur. O prosesləri düzəltdikdən sonra görürük ki, artıq bir daha təkrarlanmır. Bəzi xanımlarda, xüsusən qızlarda bu adət ağrıları həddən artıq çox olur, hətta ağrı kəsici belə bəzən valideynlər verməli olur. Bu təbii üsullardan hansını tətbiq etməklə adət ağrılarını azaltmaq yaxud tamam xilas olmaq mümkündür? Refleksoterapiya və neural terapiya burada bizim köməyimizə çata bilir. Yəni, yanaşı təbii ki, biz
müalicədə təyin edirik. Eyni zamanda xəstəni yönləndirib refleksoterapiya və neural terapiya mütəxəssislərinə. Bu terapiyalar hər biri haqqında ayrıca məlumat verə bilərdinizmi? Bəlkə ilk dəfə kimsə sizdən eşidir bu terapiyaların adını. Yəni neural terapiya dediyimiz sinir kök uclarına təsir edərək sinir köklərinə, həmin sinir kökləri də hansısa bir o dermatom dediyimiz orqanımızın yerləşdiyi səviyyəni çünki innervasiya eləyir, onlara təsir edərək. Refleksoterapiya dediyimiz metodda isə visceroviseral reflekslər, somatoviseral reflekslər, psixoviseral reflekslər bu refleksləri işə salaraq, yəni baxmayaraq ki, periferdə biz işləyirik, oyuna, hansısa bir müalicə aparırıq, amma kökündə, problemin kökündə olan orqanın o periferdəki nöqtələrlə xüsusi əlaqəsi olur. O əlaqələri istifadə edərək bu müalicə metodlarından istifadə edirik. Doktor, bəlkə də biz izləyən tamaşaçılarımız arasında illərdir heç ginekoloqun qapısını döyməyən xanımlar da var. Son olaraq onlara nə demək istəyərdiniz? Onlara ən böyük məsləhətim mütləq heç olmasa bir dəfə mama ginekoloqu müalicəsinin müayinəsində olmalarıdır. Çünki o qədər böyük fəsadlar verir ki, məsəl üçün menopauzadan danışdıq. Xanım 40 yaşında, 42 yaşında, deyəlim ki, uşaqlıq daxili vasitə istifadə edir. Qoydurub hamiləlikdən qorunmaq üçün uşaqlıq daxili. Sonra 48-49 yaşında menopauzaya girir və unudur. Uşaqlıq menstruasiya görmür deyə hamiləlikdən qorunduğunu düşünür, amma uşaqlıq daxili vasitəni unudur. Hətta 17 il, 20 il sonra bizə müraciət edən xanımlar olur. Uşaqlıq daxili vasitə artıq uşaqlığın içində olmur çox zaman. Uşaqlıqdan çıxaraq, kənarlaşaraq, qarın boşluğuna, bağırsaqlara təmas edir. Yəni, halbuki vaxtında fərqində olub bu həkimə müraciət etsəydi, özü yadından çıxsa belə mütləq həkim müayinədə o uşaqlıq daxili vasitəni görəcəkdir, aşkarlayacaqdır və çıxardacaqdır. Belə halların qarşısını almaq üçün mütləq hansısa bir dövrdə patologiyanın olmasını gözləmədən, istər reproduktiv dövr olsun, istər menopoz olsun, illik müəyyən check-up müayinələrini getsinlər. Deyək ki, əgər bir xanımın heç bir şikayəti yoxdur, yenə ən azı ildə bir dəfə ginekoloji müayinələrdən keçirsə, bu həmin xanımı hansı xəstəliklərdən və onların ağırlaşmalarından qoruyur? Məsəl üçün, insidental aşkarlanan kistlər olur, yumurtalıq kistləri də, amma insidental dediyimiz, yəni xanımın heç bir şikayəti olmadan həkimə gəlib edilən ultrasəs müayinəsində kist aşkarlanıb. Və yaxud da mioma dediyimiz böyük miomalar, hansı ki, bir az sonra, bir il sonra, iki il sonra o bir az daha böyüyəcək, artıq simptomlar verməyə başlayacaq. Belə patologiyaları biz. Və yaxud da uşaqlıq boyununda gözlə görülən hansısa patologiyalar, və yaxud da poliplər, yəni bunların biz təyin etdiyimiz hallar çox olur. Xəstə normal xanım müayinə üçün gəlir və yaxud da başqa bir şikayətlə gəlir. Təsadüf nəticəsində öyrənir. Bəli, təsadüf nəticəsində bu simptom, bu diaqnozlar qoyulur o xəstəyə. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, uzman ginekoloq cərrah Starə Aslanova idi. Efirimiz isə davam edir.